Ve aleyküm selam ve rahmetullahi ve berekatuh. El Bakara suresi 159-160. ayelerin tefsiri varasında sual verilir. Ayelerin tefsirine geldik de. Elhamdülillahi vahde ve ssalatu ve ala men la nabiya ba'de amma ba'd. El Bakara suresi 159 160-cı ayələrin ilk öncə mətnlərini oxuyaq, sonra İbn Kəsirdən onun təfsirini oxuyacağıq. Əuzubillahi minəşşeytanir-rəcim. İnəlləzîna yaktümûna mâ anzalnâ minəl-bəyinâti vel-huda min bə'dəmə bəynaynâhu lin-nâsi <Sessizlik> fil-kitâb. أولئك يلعنهم الله ويلعنهم اللاعنون إلا الذين تابوا وأصلحوا وَبَيَّنُوا فأولئك أتوب عليهم وأنا التواب الرحيم آين ما عالبودوشي حقيقة أو شخص لريتي اللهم أسلم أمره Allahun öz kitabında göndərdiyi dəlilləri, sübutları gizlədənlər var ha. Onlara Allahun lənəti olsun. Və lənət edə bilənlərin lənəti olsun. Ki Allahun açığa çıxartmasını əmr etdiyi işləri gizlədərlər. Yalnız o şəxslər o şəxsləri ki Yəni yalnız o şəxslər bundan müstəsnadır ki, onlar tövbə edərlər etdiyi bu səhvə görə, islah olanlar və gizlətdiyi şeyi açığa çıxarddılar. Bax, belələrini, belələri Allah'a döndüyü üçün Allah da onlara dönər. Yəni onların tövbəsini qəbul edər. Həqiqətən də Allah tövbələri qəbul edən və mərhəmətlidir. Ayənin təfsirinə gəldikdə İbnə Kəsir, Rəhiməhullah deyir ki, bu aya Yahudilər barəsindən nazil olmuşdur. Çünki Yahudilər Allahın Rəsululu sallallahu alayhi və sallamı əlamətlərini bilirdilər. Çünki onun əlamətləri Tövratda və İncildə bildirilmişdi. Onlar isə onun əlamətlərini gizlədir, üstünü örtürdülər. Və beləliklə aya onlara lənət lə nə şəkilində nasil oldu ki, Allahın onlara açıqlamasına əmr etdiyi işləri niyə gizlədirlər? Dəyərli müsəlmanlar, indi bu o demək deyil ki, bəli, bu yahudilər barəsində nasil olmuşdur, bu yahudilərə aiddir. Xeyr, əsla. Həmin gündən bu günə qədər və sabah qiyamətə qədər Allahın kitabında olan əmrləri əbakkadaqaları kim öz mənfəəyinə görə gizlədərsə o zaman o şəxs bunu unutmasın ki ona lənət vardır. Yəni o bu gün də davam edir. Yəni bir müsəlman, bir dindar, Allahın kitabından xəbəri olan, Rəsulullahın sünnəsindən xəbəri olan birisi ondan söz soruşarlar. O öz mənfəəyi naminə və ya hüddəki qorxusundan Allahın əmr etdiyi bir əmri gizlədərsə və ya hüddəki onun tərzini dəyişərsə, mənasını dəyişib başqa məna verirmiş kimi insanlara çatdırarsa, dəyərlı insanlar, vay olsun o elimlə adamın halına. Çünki ona Allahın lənəti var, subhanallah. Allahın lənəti hələ Allahın lənətindən sonra da lənət edə biləcəklərin lənəti o da aiddir bütün məxluqlara hətta heyvanlara da aiddir. Yəni heyvanlar da lənət edilir. Bunun dəlili vardır. Çünki Allahun Resulu sallallahu alayhi və sallam Barr bin Azb radiyallahu anhu-nun rivayet etdi yəhdisdə buyurur ki günahkar kafirlər məzarə girdikdə mələklər onun iki qaşının arasına külün zili ilə elə zərbə vururlar ki çünki ona deyirlər de la ilaha illallah o deyə bilmir deyir dilim gəlmir və onlar bilirlər ki bu müşriklikdir və onun iki qaşının arasına əllərindəki gürüzlə gürüzlə elə zərbə vururlar ki Onun çığırtdısını insanlardan və cinlərdən başqa bütün məxluqlar eşidir. Və bu çığırtdını eşidən heyvanlar deyirlər: "Allahın lənəti olsun sənə ey kafir." Bax, bunu heyvanlar deyir. Çünki onun çığırmasından bilirlər ki, bu kafirin səsidir. Çünki kafirə belə əzab verilir. Möminə, müsəlmana belə əzab verilməz. Bəli, deməli bax buradan görünür ki, heyvanlar da lənət oxuyur. Hədis səhihdir. E, İbn Macə hədisi də vərdi etmişdir. Deməli buradan görünür ki, heyvanların sayı nə qədərdir? Hələ Qurani-Kərimdə digər yerlərdə mələklərin lənəti vardır. İnsanların lənəti vardır. Deməli burada keçən lənət edə bilənlərin lənəti Yəni mələklər, insanlar və heyvanlar. Subhanallah. Görün nə qədər lənət gəlir haqqı gizlədənin üzərinə. Bəli, dəyərli insanlar, biz bilək ki, Allahın kitabında nazil olanlar ola bilsin ki, zaman-zaman onların içində elə mövzu olsun ki, insana baş ağrı versin. Əgər insanın gücü yetməyən mövzudursa, Yəni o sualın cavabı bunun başını fəlakətə salacaqsa və bunun da buna gücü yoxdursa, bu mümkündür. Mümkündür ki, sussun. Baxın, bax bu hissəni yaxşı anlayaq, dəyərli müsəlmanlar. Susmaq başqa şeydir. Yalan danışmaq başqa şeydir. Sən ola bilər gücünə görə susasan. Necə ki, səhabələr Həbəşistanda olanda xristianlar Allah Məryəm İsa deyəcək üçlüyü çağırırdılar. Və xristianlar deyirdilər ki, İsa Allahın oğludur. Müslümanlar isə bilirdilər ki, bu söz küfrdür. Bu sözü demək qadağandır. Allah bala göndərəcək bu sözü deyənlərin başına. Amma müslümanlar həmin mövzuyə toxunmurdular. Səbəbi onlar orada qonaq idilər, zəif idilər. Zaten ölkələrindən baskından qaçmışdırlar, bir yerə sığınmışdırlar. Orada da bu mövzu ilə özlərinə problem qaldırmadılar. Uzun müddət bunun haqqında heç nə danışmırdılar. Yəni xristianlara demirdilər, bu haqqdır axı, Allah nazil edib. Niyə siz bəs bu söz deyirsiniz? Bu söz küfrdür, şirkdir, demirdilər. Elə iki Məkkədən heyət gəldi onların eyiblərinə açdı üzr istəyirəm eyib deyəndə yəni onların gizlətdiyi bu sözü açdı kral onları çağıryıb dedi həqiqətən siz belə düşünürsünüz bax sual verildi deməli bu günə qədər susmuşdu sual veriləndən sonrasa Cəfər bin Əbu Talib Əli ibn Əbu Talibin e, qardaşı Cəfər sinəsini qabağa verərək Allahın nazil etdiyi ayələri bir-birinin ardınca oxumağa başladı. Çünki artıq bundan sonrakı danışıq ya yalan olmalı idi ya gerçək. Deməli, səndən soruşulmasa və ya hətta ki soruşulsa susa bilərsən. Susmursansa gərək gerçəyi desən. Başın bəla çəkər deyə yalan danışa bilməzsən. Çünki Allahın kəlamını əymək olmaz. Deməli bizlər də dəyərli müsəlmanlar, bu günləri. Tutaq ki, elə mövzu vardır ki, insan onu həmin şəxsin zəifliyinə görə demir. Demir ki, fitnə fəsada düşməsin. Bu başqadır və bir də vardır ki, yalan danışır, tərzini dəyişir. Allah Subhanahu taala haram etdiyi məsələlər vardır ki, o adam o haramı edən zəngindir, vəzifəlidir dövlət başçısıdır, hər nədirsə, rütbəlidir. E, onun üçün bu tərzi dəyişir. Bir az başqa formada dedi. Ha, hə, belə olar və yaxud da ki, həssənə olar kimi bir güzəştlər edirlər. Və yaxud da ki, bəzi dəvətçilər e, dindəki bəzi məsələləri göy bunlar mərhəmətlidirlər, bunlar yumuşaqdırlar, bəzi sərt məsələləri yumşaldırlar. Nəzər ki, Səudiyyə Ərəbistanının kralı deyir ki, o cahil ki, mən İslamda yumşaltma aparacağam. Subhanallah. Sanki İslam çox sərtdir. Bu cahil İslamı yumşaldacaq. Yəni insanlara görə ayarlayacaq ki, bu gülləri münasib olsun bu günümüzə. Halbuki Allah Subhanahu taala 1400 il bundan qabaq bu kitabı göndərəndə Bundan sonra da dünya neçə min il duracaqsa, bütün zamanın suallarına ən keyfiyyətli cavabı verən kitabdır. Kimsə Allahdan mərhəmətli ola bilməz. Kimsə Allahın kitabını danışanda bir az bunu yumuşaldım sözünü düşünməsin. Onun bir az yumuşaldım sözünü düşünməsi haqqı gizlətmək olar. Haqqı gizlətmək olmaz. Deməli haqq deyilməlidir gücün yetmirsə sus, sakit ol. Gücün yetirsə haqqı de, həm də olduğu kimi. Amma o adam buna hazır deyilsə, ola bilər ona bunu deməyəsən. Amma ki, deyirsənsə doğru dürüst deməlidir. Bu ayədə Allah Subhanahu taala bunu bildirir və bunu da unutmayaq ki, o ki, o elm adamı ki, haqqı gizlədir. Allahun Resulü Abu Hurayra radiyallahu anhu nun rivayet ettiği hadiste buyurmuştur ki: "Mən su'ilan an ilmin fe ketemahu el-cama yevmel kıyameti bilcam minen nar." Kimdən bir məsələ barəsində bildiyi bir məsələ barəsində sual olunarsa, o onu bildiyi halda gizlədərsə, qiyamət günü onun ağzına Atın ağzına salınan üz üzəngi, yəni yüyən, yüyən ki var, atın ağzına salınır, dəmirdir, qıraqları kəndir olur. Atın ağzından çıxır, bu başına keçir və atın sürücüsünün əlində olur. Atı sağa, sola onunla döndərir. Həmin elm adamının başına, ağzına bucür yüyən keçiriləcək oddan. Oddan ağzına yüyən keçiriləcək və mələk onu bunun bununla əzab verəcəkdir ki, sən bu ağzınla Allahın haqqını gizlətdin. Başın ağrımasın deyə haqqı gizlətdin, haqqı demədin. Bu ona görə dəyərli insanlar, insan bəzən öz həyatını o qədər incəliklə düşünür ki, sadə baş ağrısı üçün söz danışmır. Yəni maksimum baş ağrıyacaq, bir az inciləcəklər, ora bura çəkəcəklər, sözü demir. Bəs şahidlik nə içində? Çox maraqlıdır. O insan şahid sözündən danışandan sonra, şahidin dərəcəsindən danışandan sonra qorxub bir sözü danışmırsa, onun danışdığı o sözlər onun başa çırpılsın. Sən deməli şahid olmağı hələ anlamamısan. Sən anlasaydın, başım ağrıyar deyə sözü gizlətməzdin. Baxın dəyərli insanlar. Söz yalnız gizlədilir fitnə fəsad qopmasın deyə. Elm adamı başı ağrımasın deyə sözü gizlətmaz. Elm adamının başı ağramalıdır. Elm adamı yoxsulluqdan əziyyət çəkməlidir. Elm adamı çəlimsiz, yəni birin tapır, birin tapmır bu durumda olur, daim belə olub. Bəz bəlkə də hörmətsiz olmalıdır cəmiyyətin çoxu tərəfindən. Bu elə olmalıdır ola bilməsi ki, elm adamıdır, zəngindir, hər sözü keçir, hamı onun hörmətini saxlayır. Elə olmur dəyərli insanlar. Elm adamının hörmətini yalnız Allahdan qorxan, haqqı bilən insanlar saxlayır. Onların da içində cahilləri olur ki, onlar bunu anlamır, amma yenə də müsəlmandırlar. Bütün bunlar mümkündür bu halda. Çünki haqq sözü həqiqətən də ağır olur, acı olur bəzilərinə e Bu şəkildə, yəni elm adamı başım ağrımasın deyə söz gizlətmaz. Yalnız fitnə üçün gizlədər. Fitnə nədir? Xalqımın başına, toplumun başına, bir dəstə müsəlmanın başına bəla gəlməsin deyə yalnız başqasını düşünüb gizlədə bilər. Gizlətmək də belədir, danışmır. Amma lazım olanda, abardılsa, hökmən cavab verməlidirsə, doğru olan cavabı verməlidir. Yəni bir sözlə elm deyəndə Bu elimin başında durur rasullar, nəbilər. Yəni tövhid, Allahın dininin başında rasullar, nəbilər durur. İbrahim əleyhissalam kimi, Zəkəriya, İsa, Musa alayhimussalamlar kimi. Onların başı ağramadı mı? Onlar işkəncələrə məruz qalmadılar mı? Vilayətlərindən qovulmadılar mı? Nə üçün idi bunlar? Haqqı demək üçün. Sənin örneyin rasullardırsa sən haqqı deyəcəksən, başın ağrısa belə. Yalnız xalqın, e, cəmiyyətin fitnə-fəsada düşməməsi üçün ola bilsin ki, ara bir bəzi mövzularda susursan, o da ki, bəzi mövzulardır. Yəni hər zaman deyil. Və kim belə bir xəta edibsə bu günə qədər və tövsiyə olunur ki, bu ayənin ardına əməl etsin. Allah Subhanahu taala ayənin ardında nə deyir? İlləlləzinə təbū. Yalnız o şəxslər ki, tövbə edərsə və əslah olarsa və bəynu və gizlətdiyini aşkara çıxardarsa, bax belələri Allah'a dönmüşdür, Allah da onlara dönəcəkdir. Yəni tövbə etmişdir, Allah da onun tövbəsini qəbul edəcəkdir. Həqiqətən də Allah tövbələri qəbul edən və mərhəmətlidir. Bu ayanın şərhi idi dəyərlim müsəlmanlar. Allah subhanahu taala bizə yardım etsin. Sözün əsl mənasında ə, kim hansı haqqı bilirsə onu çatdırsın. Yubatmasın, gizlətməsin. Sən bilirsən ki, hər haqqı deyəndə bayaqları ki dedik bütün heyvanlar və mələklər gizlədənə lənət oxuyur. Bunun paradoksu da var. Kim Allahın haqqının üst haqqını yayarsa Ona bütün mələklər, heyvanlar, hətta dənizdəki balıqlar rəhmət oxuyur. Bunu Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur. İsteməz sanki sənə Allahın yaratdığı bütün məxluqlar rəhmət oxusun. O məxluqlar ki, onların rəhməti keçərlidir. Sözləri keçərlidir. والعلم عند الله تعالى واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته